Salam, Manpasının 24-cü buraxılışı efirdədir. Özü də bu gün ayın 24-üdür. Bəli, bəli. Bu gün ayın 24-üdür. Bir həftə qalır ki, Access Bank'dan qayğısız yay kampaniyası çərçivəsində kredit götürüb və onu ancaq payızda ödəməyə başlayasınız. Bu fürsətdən yararlanın bu həftə boyunca növbəti Manpasıya kimi. Bizə qaldıqda isə dostlar, yaddan çıxarmırıq da ki, Access Bank'ın sponsorluğu və Caspian Mobile'ın sponsorluğu ilə növbəti Manpası efirdədir. Bəli, getdik, getdik. Aleyküm dayı. Dayı, sən üçün gün qanun çıxsa ki, bütün siqnallar yığışdırılır və onun yerinə musiqi olmalıdır. Sizlə musiqi oyaq şu siqnala. Musiqi bizdir ha. Azərbaycan musiqisi olmayacaq da, yəqin də şey. Xarici olur. Xarici olur. Təxmini, sevdiyiniz xarici musiqi hansıdır? Mənə şey cavab verə bilmərəm. Mən bir qəşəng melodiya olsun da, insan beynini sakitləşdirən. Bizə şəxsi lazım. Klassik musiqilərdən. Beethoven'dan, Bach'dan. O belə bir musiqilərdən. Xalq mahnısı. Məsələn, biri. Valla məsələsi mən xalq. Lamba da xalq mahnısı. Hələ lamba da. Lamba da xalq mahnısı. Xalq mahnısı. Xalq mahnısı. Bəs siz nə qoyarsınız ya? Siz lamba da. Milli yoxsa ki xarici? Fərqi yox. Heç biri lazımdır. Həri, onda milyon alıq roz. Milyon alıq. Allah bu qaça var. Ay, sağ Smartfon sahəsində Sony-dən ən yaxşı təcrübə. Sony-nin təqdim etdiyi Xperia Z qeyri-adi imkanları ilə sizi heyrətləndirəcək. Bircə seyirli toxunuşla həyatın hər bir anı gözünüz önündə canlanacaq. Hər bir cizgisinə dizayn ehtirası olmuş səthi hər şeyi əks etdirəcək qədər hamardır. Ruhunuza hakim olacaq eleqantlıq. Onun tozdan və sudan qorxusu yoxdur. Smartfon tarixində ilk dəfə olaraq Xperia-da HDR video funksiyası istənilən işıqlanma şəraitində heyrətamiz görüntülər. Zaman öz axarında davam edir. Lakin biz Xperia'nın bataryasının nə zaman dolduğunu görmürük. HD smartfon üçün işlənilmiş heyran edici dəqiqlik. Xperia Z. Sony ən yaxşısını təqdim edir. Təsir əks təsirə bərabərdir sözünü birinci dəfə kim deyib? Mendeleyev. Mendeleyev. Sən nə fikirsən? Yadımdan. Dəqiq bilmirəm. Onu deyən fizik... Yəni, mən riyazətdən zəifəm, onu bilmirəm, yalan deyərəm. Fizika alimi olub, üzr istəyirəm, pis adiyyəm sizə. Nə deyim o sualı, mən bilmirəm o sualı heç. Nə ilə? New? Onu eşitməmişəm. New? İsaq Newton səhv eləmirəmsə. New? Onun adı tez-tez işlənilir. Newton? Newton, bəli, bəli. Müğənni olsaydın, toya neçəyə gedərdin? Ucuz gedərdim, həmişə gedərdim. 2000 yüzyı satırdı da belə bir şey var. Mən kameramanam. Bəli. Yəni ki, montajlı kamera. Kranım, zadım, hər şeyim var. Elə adam gəlirdi ki, imkanım yoxdur, ona da hörmət edirəm. Müğənni də olsam, yenə də hörmət edirəm. Valla, mən biraz pahalıya gedərdim herhalde ya. Neçə? 2000-3000 manatdan aşağı gitməzdim qanımca. Yəni siz fikir harada, Türkiyədə yoxsa burada? Yox, burada. Burada 2000-in üstü. Tabii, Türkiyədə 5-6000 manatdan aşağı toya gidən yox. Sizə burada 2000-in üstü verərlərsə? Maksimum 2000-ə yaxındır, 2000-dən oyana yox da. Valla benim bu sesime çox verməzlər gibi geliyor ama nə bileyim, belki Nadirin sesinə verirlər. Hansı bir mahnı var, sevimli mahnınız? Efendim? Sevimli musiqi, hansıdır? Aa, Maral Maral. Maral Maral. Sürekli... Ben okuyum. Ya, okey tamam. Sevimli musiqi. Sözlerini bilmiyorum. Valla bilmiyorum. Sözlerini bildim, Maral Maral Maral. Ha, Maral Maral Maral. Sürekli çalıyor zaten, her 07'de var mutlaka Maral Maral. Hansı Türk sözündən xoşunuz gəlir? Neçədir Türk sözü? Yəni, istənilən bir dənə türk sözü hansından ki xoşunuz gəlir? Nə fərqi, nə tamısı yaxşıqdan olan. Olur da biri adamın dilinə yatır, könlünə düşür. Nə, bunu mən başım çıxmır elə isə. Mərhaba. Başqa? Başqa, günaydın. Həyatım. Hadi bakalım. Kolay gəlsin. Kolay gəlsin. Şaka. Genç. Hayır. Sən? Evet. Nə baş verir? Allah ömrü bizə olsun eləsin. Onlar belə demir, onlar biz elə deyir. Biz elə deyirik, ancaq mən onları çox yaxşı başa düşə bilmirəm. Olduğunu deyirəm, bir müsürman kimi də. Nəyə görə? Ona görə biz oxuduğumuz məktəbi latıncan olub. Latıncan olmayıb da, Rus məktəbini qutarmışıq. Kirilcə. Bəli, çox onların sözlərini başa düşmək olmur, həqiqətən. Sizcə insana qaş nəyə lazım? O... Yəni ki, Allah veribsə bulanamsın, onun işinə qarşıma düzgün çıxmaq. Qaş lazımdır ki,
gözünüz de qaş olsun. Deməli qaş ona görə gözlə saç alnının arasındakı olan məsafəni gözəlləşdirməkdən ötürü deməyə gəlir. Kasıb deyil, nəyə görə çəpər çəkir? Gözü göz çəpəridir, gözü qorumaq üçündür. Alınla bu yəni ki, bu hissəni ayırmaqdan ötəridir. Tən böləndir. Bu paradoksal bir sualdır. Bilirsən, Peyğəmbərimiz deyib ki, insanda bu deməli 6-cı həftədən sonra birinci formalaşır qaş. Qaş hissəsi insanın burun qaşdır bu hissələr. Qaşın böyük şeyi var. Nədir bu? Əhəmiyyəti var. İnsan işləyir, əməklə işləyir, tər tökür. Bu ki bütün bu tər axır hamısı ya qaşdan gəlir, süzülür belə içinə. Gözə axmır. Sən başlayın. Və onda nəsə belə bir filosofiski mən deyərdim. Eyfel qülləsini kim tikib? Şair olardı. Hansı şair? Çoxdan şairlər ola biz nə tanıyırıq. Hə də o da var. Yəni tikən adam kimdir onu? Ya ki injener kimdir? Elə sənə deyim ki bunun injenerini soruşur. Vallahi bilmirəm. Tikənini tanıyırsan. Bəli, tikən fəhlələr tikib ancaq injener kim olur bilmirəm. Hə, onu da deyə bilmərəm. Yaxşı. I'm from England, I don't know. Eyfel qülləsi Parisdədir, Fransanın paytaxtında. Yəni onun birinci radio qülləsi kimi istifadə eləmişdilər. Sonradan yəni bu istifadə çıxalıb yəni Eyfel qülləsi. Mən dəqiq bilmirəm. Familiyası da Eyfel idi deyəsən onun, amma arvadı ilə bir yerdə düzəltmişdilər. Adamı yadımda deyil. 1870 neçənci ildə tikilib? 19-cu əsrin sonudur. Sonudur, bəli, bəli. Tikən kim olub? Müəllifi kim olub? Müəllifin adını bilmirəm. Onu biləm özü fransız olub. Eyfel olub. Eyfel olub. Adı elə olub. Bəli, bəli. Baltikyanı ölkələr deyirlər bu xəbərlərdə zətdə test edirlər. Bu Baltikyanı ölkələr hansı ölkələr? Valla bilmirəm. Yalan deyə bilmərəm. Yəni belə fərz eləyir də. Baltik Baltikin yanında olan ölkələr. Neçədən orada ki səncə? 7-8 dən olar. Baltikyanı məlumatım yoxdur bu arada. Baltikyanı ölkələr. Yəqin Rusiya tərəfi olardı, yox. Nə bilim, İsveç vardı. Ondan sonra Norveç var. Belçika Baltiklərə giriyor mu? Girmiyor hələ. Bazen giriyor. Bazen bu bir qismi giriyor, bir qismi girmir. Bir torpağı var amma Baltiklərdə. O qədər aklıma gəlmir, çox fazla. Tallin. Vilnius. Pribaltik ölkələri də, yəni ki, 3 dənə Pribaltik olsun. Hədə paytaxtlarını sayır. Estoniya, hə? Atlantika. Ayda, ölkə. Neçə okyan var? 4 dənə okyan var. Hind okyanı, Sakit okyan, Şimal Buzlu okyan. Bir də ki, Ölü okyan, nə deyəsən. Bu gülməli şeydir. Gülməlidir, amma birinci, bu çox gülməli. Birinci adam sualacaq verir. Biz, mən, Sovet vaxtında oxuyub qutarmışam. Belə suala mən sual saymıram. Estoniya Tallindir. Pribaltiski Respublika deyirəm. Litva Vilniusdir. Latviyadakı Riqadır. Bu sual deyir axı sənə. Sən bir mürəkkəb sual ver mənə. Bu hələ sizin üçün sadə sualdır. Dərsə gedən bir uşaq şeirini kim yazıb? Çox qəlisizdir. Onu deyə bilmərəm. Bilmirəm. Gəlin yada salaq da o. Bu axı məktəbdə ən birinci keçdiyimiz şeir. Nə bilim onu. Azərbaycan şairi. Nə bilim. Abbas Səhət demək istəyirəm, nəyə görəsən. Amma ki, kimdirsə ağlıma gəlmir. Abbas Səhət. Abdullah Şaiq. Abdullah Şaiq, hə. Mirvarid Dilbazi. Abdullah Şaiq. Nizami Gənc. Abdullah Şaiq. Dəqiq, kim yazıb? Abdullah Şaiq. 100%. 100%, milyon faiz. Buz şeiridir, Mirzə Ələkbər Sabir. Birinci adam sanki bu sual cavabı. Sonuncu dəfə nə vaxt rəqs eləmişsən? Sonuncu dəfə? Yəni canla, ürəklə. Nənəm pensiya alanda rəqs eləmişdim bir dəfə. Şey dedi, rəqs elə pul verim. Hə, onda, su. Ondan başqa belə toyda oynayan deyiləm. Yəni musiqisiz oynadın nənəsi? Hə, onda hə musiqisiz. Allah canını sağ eləsin. Sağ ol, çox sağ ol. Nə qədər pul verdi? 20 man. 20 man, hə? Nənə oynadı sən. Dostumun biraz qardaşının yoldaşı tərəfdən bir xeyir iş var idi, orada idi. Nə rəqsi idi? Şəkildə yəni. Şəkildə. Nə rəqsi? Milli rəqsləmiz idi. Süleymandan ötürü ölürəm. 10 gün bundan qabaq. Nə idi? Nə mərasim? Hərbi sənad günü. İyun ayının 29-unda bacanağımın qızının toyunda oynamışam. Azmar. Xeyir iş idi. Hardasa bir ay olar. Bir ay bundan qabaq xeyir iş idi, orada oynamışam. Nə oynamışsınız klubda?
Disko mahnı. Halim Şakir. Bacım oğlum toyunda olub keçənləri sentyabrın 1-də. 1-də eləmişəm rəqs. Mən yaxşı rəqs edə bilmirəm. Adışı, hansı musiqi? Adışı da belə oynamışam. Hansı oynadınız? Mən oynamışam milli rəqsləri Qoçəlini oynamışam. Hə, onu oynamışam. Biz məsimiz Bakılıda hələ Qoçəlini oynamışam. Allah xoşbəxtlər etsin. Gələcək nəsillərə bir öyüdünüz, məsləhətiniz. Yəni əgər bir imkanınız olsaydı gələcək nəsillərə bir ismarıc buraxasınız. Nə deyərdiniz ki, sabah bu 100 ildən sonra da bu videoya baxanda ondan bir hikmət götürsünlər. Nə bilim, yaxşı gedər da inşallah. Yəni bizim sözümüz olmadan da elə hər şey yaxşı olacaq. İnşallah. Gələcək nəsillərə sözüm odur ki, yəni bu zombi olmasınlar. Kimə baxırsan əlində telefonla, Facebookda, zatda, avtobusda, çörək yeyəndə, toyda, qonaqlıqda. Bəziləri tualetə gedir. Tualetə gedəndə. Yuri Gagarin kosmosda olanda, ilk kosmosu uçan kosmonot. O da hətta əlində telefon tutmuşdu. Telefon yox, cəmidir 6 dənə şəkil çəkdirib. İndi bir dənə uşaq geri ayağını üzr istəyirəm. 18 dənə şəkil qoyur sırası Facebooka. Əla müqayisədir. Hardan bilirsən ki, Yuri Gagarin 6 dənə şəkil çəkdirib? Yəni bu tarixdə var da, kitablarda var. Öz başına hərəkət çox eləməsinlər. Saç düzümü ilə bağlı nə məsləhət verə bilər? Saç düzümü ilə dəbayoğun. Dəbayoğun geçsinlər saç. Xırda çol qaza. Ha, yox, çox çıxır xırda yox. Uçite ximiyu fiziku. A почему именно химию физику? Знаю, будьте сам. Да. Угу. Нам нужны гении. Həm zamanın nəbzini tutsunlar, nə deyim? Yəni özümüz tutduq, qurtardıq. Özümə də elə sözləri deyərdim də. Özümə də elə sözlər deyiləsi deyil. Hə, ona görə də uyğun olaraq ümumi işlək sözlər deyib, nə bilim. Hə. Belə cəsarətli olsunlar. Çalışsınlar yer altı keçidən istifadə eləsinlər. Sənə isə iştirak ediblər. Bir dəfə olub, Nərman olub. Nə qədər? 20 manat. Hamı da 20 manat. Ona görə keyfini pozma. Nə isə eləməyib peşman olmaqdansa, eləyib peşman olmaq yolunu seçsinlər. Məsləhət onu görürəm ki, oxusunlar bir günə çıxsınlar. Ad günümüzə nə hədiyyəsi istəyir? Ad günümə nə hədiyyə istəyirəm? Ad günümə valla, şu an bir çocuğum olacaq yakında. O böyük hədiyyə. Hə? O böyük hədiyyə. Hə, işte ad günümdə işte o çocuğumun hədiyyəsi olsun. Başqa bir şey istəmem. Saatlar xoş deyirəm. Elektronlu saat, yoxsa necə? Dəmir. Ad günümə bir dənə maşın hədiyyəsi istəyərdim, başqa heç ət çəkən yox. Avtomobil, xarici maşın yoxsa? Əlbəttə xarici maşın. Nə yerli maşın var ki? Atalar məsələ var, o verilən atın dişinə baxmazlar. Düzdür, indi 49 ildir baxmamısınız, baxmamısınız. Bəlkə gəlin indi 49-da baxaq. Dənizin sahilində bir bağ evi. Bu dəqiqə Roland D4-lər var, gəlib. Neçədə olar, baxalım. 1995-92 euroya Avropadadır. Mən 70 işlədirəm. Ancaq o cifravoydu da. Bir dənə qismət olsa ondan istəyərəm. İnşallah, inşallah. Bura gəlib çıxır 2500 adə. O satıb alaram inşallah. Valla ad gülmək işini istəmirəm mə. Can sağlıq istəyirəm. Valla can sağlıq istəmirəm mə. Yəni ki, bir dənə dillə deyir ki, bir mehriban söz qənddən şirindir. Bir dənə mehriban söz deməyə mənə o bəsdir. Mənə şey, hədiyə lazımdır. Bu mahnı isə 10.000 manata qədər nağd istehlak kreditini indi götürüb, sonra qayğısız yay keçirib ödənişləri sentyabrdan başlamaq istəyən hər kəsə həsr olunur. Bu arada bir şey də qeyd edim ki, bütün dediklərim Access Bank'da mümkündür. Daha ətraflı məlumatı Ulduz 0151-ə zəng edib soruşa bilərsiniz. Alo, salam tanıdın rubrikasının bu dəfəki qəhrəmanı Rəvandır. Bu qardaşın da adı sən demə Rəvan imiş, bizim digər aparıcının adı kimi. Rəvan, necəsən? Sağ olun, yaxşıyam. Siz necəsiniz? Necə bir yayda şəhərdəsən? İşdən çıxmışam, hal-hazırda şəhərə düşürəm hədiyə almaq üçün. Kim üçün? Turistlərim üçün. Ha, sən turizm agentliyində işləyirsən. Əla, mənə sənə məsləhətim, tələsmə. Bəlkə ola bilsin ki, bu 30 manatlıq hədiyyə kartını Kaspiyan Mobile-dan qazandın. Yəni ki, mənə elə gəlir ki, bundan yaxşı hədiyyə olmayacaq. Çünki bu kart vasitəsilə turistlərin istədikləri Kaspiyan Mobile-ın Azərbaycana ithal etdiyi telefonlardan istənilən birini 30 manat ucuzuna ala biləcək. İndi mənim əlimdə bu telefonlardan ən ağıllısıdır Sony Xperia Z. Və bu telefonla sənin istənilən bir tanışına yığırıq. 3 kəlmə işlətsən. Alo, salam tanıdın. Tanısa bu hədiyyə sənin, daha doğrusu o turistimin və üstəlik hələ mampası da verəcək. Tanımasalar ancaq mampası veririk. Əla. Ha,
Alo, salam. Tanıdın? Yok. Tanımadın? Yok. Mənim de tanımadın? Kimdi? Mənim de tanımadın? Mən tanımırsan? Yok. Rəvandı danışan. O sadece uduzdum. Kim idi bu? Bacım. Bacı, sən neyin edin? Gül kimi kardeşin için hediye hazırlamışıq. Bir yok, bacı için konfet göndəririk. Mampası, Nuşican.